Let's go. Yo, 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 yo. 2-0-0-9. Cihan Neymatov. Is everybody dancing? Come on. Yüreğimde gam yeter ki, sevmirsen sevget yeter ki. İstemirem zulüm olsun, bu ayrılık acı olsun. Yüreğimde gal yeter ki, sevget yeter ki. İstemirem zulüm olsun, bu ayrılık acı olsun. Hayallara dalsam, yanımda ben olsam. Düşünmeden dalsam, senin olarım sonunda. Hayallara dalsam, yanında ben olsam. Düşünmeden dalsam, senin olurum sonunda. Bak, gözümün içine bak. Gör yalanlar var, görebilmezsen. Yeter ki istemirem zulüm olsun, bu ayrılık acı olsun. Yüreğimde kal yeter ki, sevmesen yet yeter ki. İstemirem zulüm olsun, bu ayrılık acı olsun. Hayallara dalsam, yanımda ben olsam. Düşünmeden dalsam, senin olurum sonunda. Hayallara dalsam, yanımda ben olsam. Düşünmeden Teşekkürler Cem. Buyur eyleş. Her vaxtınız xeyir olsun hürmetli tamaşaçılarımız. Hoş harada eyleşim? Elə baxı da orada. Sevinç xanımdan üzbəyiz. Her vaxtınız xeyir olsun hürmetli tamaşaçılarımız. Hoş gördük her birinizi. Yenə doğma kanalımızda. Yenə evimizdən salam Azərbaycan deyirik. Evlərinizdəyik artıq. Artıq 8 ildir. Bax bu saatda, bu vaxtda biz sizin evlərinizə qonaq gəlirik. Artıq bilirsiniz ki evlərinizə qonaq gəlirik. Bugün də qonaqlı qaralıyam. Bugün də çox gözəl insanlarla evimizdə çox inanıram ki maraqlı söhbətlər olacaq. Sizin üçün çox faydalı bir proqram olacaq. Əgər sona qədər bizi izləsəniz, inanıram ki sizə yaxşı mənada o yaxşılıqlara toxunacaq proqramın. Mən amma başlayar başlamaz təşəkkür etmək istəyirəm. Əvvəla geyimimə görə təşəkkürlərim olacaq.
Nizami Robotika Bakı şəhərində Atatürk prospektində yerləşir. Hörmətli bəylərimiz, istədiyiniz geyimlər varsa, siz Nizami Robotika gedin. Çox uzaqda deyil, düz Gənclik metrosunun yaxınlığında Atatürk parkı var, onun yanında. Saçıma görə də trendə təşəkkür edəcəm. Trenddə çalışan stilist Anar Fəyə Ceyhun Bəhtir, qoy saçımı darıyım. Mən də bir anlıq verilədim, dedim, yəqin saç ektirir özünə. Dərdax indi hamı özünə saç ektirir. Və hörmətli tamaşaçılarımız, proqramımıza baxırsınız, Milana VIP Hospitalın, Silk Plaster Maye divar örtüklərinin, Patron Günəbaxan tumlarının, Fatimə Vəfa Xınayaqlı studiyasının, King Məişət Abadanlıqlarının, o cümlədən İstanbul Senator Kombi Radiatorların sponsorluqları ilə bizi izləyirsiniz. Birazdan sonra sponsorlarımız haqqında məlumat verəcəm. Amma istəyirəm ki, artıq qonaqlarımı çox gözlətməyim. Artıq gəlib onlar əyləşiblər, evimizdədirlər. Deməli, kimlər var burada? Hər vaxtınız xeyir olsun. İfası ilə gördünüz, eşitdiniz. Ceyhun Nimətov, mənim qardaşım bugün evimdə qonaqdır. Bizim dəyərli dostumuz. Xoş gəlib, səfa gətirib. O cümlədən artıq Sevinç xanım, hörmətli kardiologumuz ikinci kəsdir ki, bizim evimizdə qonaqdır. Sevinç Qasımova, hörmətli izləyicilərimiz, hörmətli tamaşaçılarımız, ürəyinizdə hansısa problemlər varsa, siz bizimlə aşağıdakı telefonlarla əlaqə saxlaya bilərsiniz. Deməli, Sevinç xanımın hər dəfə burada olan çıxışları tamaşaçılarımızın ürəyindədir. Ceyhun, burada da deyə söyləmirəm, çox belə ətraflı izahat verir. Bugün də xəstəliklər baş alıb gedir. İstəsək də, istəməsək də, elə bir ki, bir xəstəlik əsrində yaşayırıq. O cümlədən bizim efirimizdə artıq ikinci nəfərdir. Lalə xanım Abdulova, nevropatoloq. Hər vaxtınız xeyir olsun. Qəşəng çay qoymuşam sizin üçün. Təşəkkürlər. Nasıl indi dəmləyəcək? Əlalar. Buyurun, tamaşaçılarımızdan bir salamlaşın, görün, necəsiniz? Nə var, nə yox? Sizin də hər vaxtınız xeyirli olsun. Buradan sizi, bütün kanalımızın izləyicilərini, xalqımızı, hamısını salamlayıram, hamısına sağlam həyat arzulayıram və ümid edirəm ki, bugün danışdığımız mövzular, çalışacaq müəyyən maarifləndirici məlumatlar verək, onların xeyrinə olacaqdır. Yəni, müəyyən nələr sözlər üçün götürə biləcəkdilər. Tamam, əsas tromplardır, təzyiqin oynamasıdır, damar bugün tutulmalarıdır. Damar tutulmalarıdır. Ümumiyyətlə, təzyiqin oynaması bugün olub bir aktual mövzu, qardaş. Mən elə başlayanda ondan başlayacağım. Yaşlı qabaqlar təzyiq xəstəsi deyəndə baxırdıq ki, bunun, nə bilim, bir 50-dən o tərəfədir də yaşı. İndi oturduğum yerdə təzyiqim 190 olub neçə dəfə. Oturduğum yerdə, baxmışam, ürəyim bulanır, başım gicəllənir, nə olar, deyirlər ki, təzyiqi yoxlayaq, yoxlayırlar 190. Heç mənim 190 ağlım 110 olur da. Təzyiqimiz, adətən alışdığımızda işçi təzyiqdir. Məndə də 110 olur 110. Həmişə. 190 axı mənim üçün çoxdur. Təsəvvür ki, gözüm də görmür, o vəziyyətdə oluram. Bir neçə dəfə olub sizə demişəm də. Və Lalə xanım, necəsiz? Təşəkkürlər. Yaxşısınız? İşlər necə gedir Milanada? Yaxşı. Çoxdan da gəlmirsiniz efirimizə. Bütün həkimlər gəlir, siz yox. Bugün panik ataklardan danışacağız. Bəli, bugünkü mövzumuz panik ataklar olacaq. Nevrozlardan da danışaq, panik ataklardan ataklar, da depresiyalardan. Danışaq. Depresiyalardan da danışacağız. Robert test müayinəsi haqqında da tamaşaçılarımıza inşallah məlumat verərsiniz. İşlər necə gedirəcək? Şükür, pisdir. Yavaş yavaş yaşayırıq hələk. Mikrofon yanlıdır sən. Bircə saniye. Hə, yanlıdır. Bir birdən yanlı. Elə bildim yanlı deyil. Vəziyyət yaxşıdır. Şükür. Yaxşı olsun. Şükür. Toylar zədər başlayır. Belə pisdir, yaxşı. Sən restoranda işləyirsən, belə Ceyhun daimi. Yox, işləmirəm. Ha, mən elə bildim sən hansı açıq belə. İnsanlar. Qabaq işləyirdim, indi yox. Sərf eləmir. Pandemiyadan qabaq işləyirdim. Sərf eləmir. Sərf eləmir deyəndə ki, belə baxanda yox. Hə. Sən günümü həsr eləyirsən ora. Bir də görsən heç nə olmur. Heç nə olmur. Məsələn, xaricdə, məsələn, Türkiyədə, başqa ölkələrdə müğənnər hamısı açıq hava altında olan restoranlarda çalışırlar. Axşamlar elə bir ki, proqrama çıxdıqları yer olur da onların. Yaxşı da məvacib alır. Bizdə əfsuslar olsun ki, o məkan sahibləri bu müğənnilərə pul vermək istəmirlər. Onu bəlli bir maaş ayırmalısan da. Ki, qarış, müğənni gəlir burada çalışır, musiqiçi çalışırsa, mən ona maaş verməliyəm. Bizdə deyir, yox, özün qazan, özün ye. Həm sənə müştəri gətirirəm, həm də deyir, özün qazan, özün ye. Yəni, bu heç bir
hesaba kitaba sığmayan bir məsələdir. Ona görə də sonra deyirsiniz ki, müştəri yoxdur. Müştəri vallahi canlı musiqiyə gəlir, canlı ifalara gəlir, müğənniyə görə gəlir. Müştəri nəyə gəlir? 5 dəqiqəli yemək yeyirik və salam. Hamının bu boyda mədəsi var da. Bir vedrə yemək yemirik ki. Bir 15-20 dəqiqədən sonra oturub istirahat edirik, çay içirik, mahnıya qulaq asırıq. Mənəvi zövq alırıq. Mənəvi zövq alırıq. Artıq qidanı qoyuruq bir qırağa, ruhumuzu dincəldirik. Evdən nəyə görə çıxırıq? Depresiyadan çıxmaq üçün. Problemlərdən uzaqlaşmaq üçün. Xüsusən də bu günlərdə. Yəni bunu məkan sahibləri, nə bilim restoran sahibləri, xüsusən də bu açıq hava tipində fəaliyyət göstərən restoranlar mütləq bu nəzərə alın bu məsələləri ki, çalışdırdığınız müğənniləri, musiqiçiləri, bəs onların da işi gücü odur. Musiqiçi də gedib belə pis çıxmasan, başqa yerdən daşlaşıb pul qazanmır ki, sənəti ilə pul qazanmaq sıra adam. Sənə müştəri gətirirsən, pul vermirsən aylıq. Mənim də başıma gəlirdi. Proqrama gəldik, yaxşı, yaxşı olacaq nə də, yaxşı istəmirəm heç olsun. Nəqd olsun, soğan olsun. Gələndə olsa bilsən, yaxşı olacaq. Hə, yaxşı olacaq. Onun sənin nə dəxli var, belə pis çıxmasın. Mənim üçün yaxşıdır. Mənim üçün yaxşıdır, sən yaxşı ol. Valla. Sevinç xan, ondan sonra deyirlər ki, ürəyimiz ağrınmasın, neynəsin? Ürək tab gətirir, maliyyə krizisini. Sevinç xan, tromplardan danışaq. Tromplar danışaq. Yəni, bugünkü gün ciddi, aktual bir mövzudur. Tromp deyəndə, yəni mütləq birinci demək, tromp nədir? Qanın laxtalanması və niyə əmələ gəlir? Biraz belə izahat versək. Qan laxtalanmasını, damağı tutması üçün bir səbəb olmalıdır. Bunun üçün bir yataq olmalıdır orada. Bu da nədir? Son dövrlərdə özünüz dediniz, baxın, stresdir, əsəbdir. Həyatda harasa istirahətə belə gedirik, amma fakt olaraq biz fərqli bir problemlərlə, yəni müəyyən kiçik də olsa bir problemlə üzləşir. Sinir sistemdə olan hər bir şey özünü ürəkdə, damarda əksini tapır. Damar daraldı, sıxır və qan dövranı orada pozulur, tromplar əmələ gəlməyə başlar. Biraz da əgər bizim insanlarımız kişi cinsindənlərsə, siqaret üstünlük verirlər, içki vardırsa, artıq çəki varsa, bu biraz daha sürətli şəkildə gedəcəkdir bu proses və damarlar daha sürətli olacaq. Bizim ən çox qorxduğumuz nədir? Əgər damarlar, ürəkdə olan damarlarımız bizim tutulursa, bu zaman infarkt dediyimiz bir hal olur. Düzdür, bu da çox qısa müddətli birdən-birə olmur. Yəni, buna biz addım-addım zaman içində yavaş-yavaş gəlirik. Yəni, ilk vaxtı damar tutulması olan insanlarda əvvəlcə sinədə ağrı olur, yandırıcı, göynədici ağrılar olur ki, bunu bizim patientlərimiz çox zaman əlini qoyur sinəsini, mən həmişə göstərim, əlini bura qoyur reduktor, sanki burada nəsə yanır, yanır göynədir. Elə bilin, kimsə oturub məni sıxır. Yəni, hər bir patient bu hissi fərqli şəkildə izah edir. Kimdə bu ağrı olur, kimdə sıxıcılıq olur, kimdə qapalı yerdə qala bilməmə, hava yetməzlik olur, boğulma olur. Sonra yəni, deyirlər ki, ürək, deməli, bu hissəmdə o yanıq var deyən insanlar da, laf elə bizim qohumda, əqrabada da bu şeyləri mən yaxınlarda görmüşəm. Həm də deyirlər ki, buram yanmaqla yanaşı, deyirlər ki, boynumun dalına, gözümə də bir eyni məqamda bir ağrı vurur. Ağrı gedir. Ağrı gəlir. Yəni, dəhşətli dərəcədə boynumuz ağrıyır. Ağrı vurur, yəni, sıxılma olur. Bir sanki bəzə deyə bilir, sanki deyə kimsə oturub sinəmdədir, oturmuşam ya da uzanmışam. Deyə bilir, kimsə nəsə sinəmdə oturub məni sıxır. Yəni, onu o dərəcədə izah edirlər. Bunun hamısı o damar tutulmasının ilk əlamətləridir. Yəni, bu cür ürək özünə kömək çağırır. Deyir ki, mənə kömək eləyin. Bax, məndə nəsə qaydasında deyil. Çünki ürək dili olmayan bir orqandır. Yəni, biz insanıq, nəsə bir şey istəyəndə, ağrıyanda dillə bu fikrinizi ifadə edir. Amma ürək də bizim daxili orqanlarımızda bu müəyyən əlamətlərlə özünə kömək istəyir. Deyir sanki mənə kömək elə, yardım elə. Və biz bu köməyi vaxtında eləməyəndə, həkimə vaxtında müraciət eləməyəndə bu proseslər biraz da dərinləşir və nəticə itibari ilə bizdə artıq daha fərqli şikayətlər olur. Bu şikayətlər nə olur? Artıq təngənəfəslik qoşulur, hava yetməzliyi qoşulur. Görür ki, insan patientlərimiz çox zaman deyir ki, doktor, əvvəl rahat 5-ci mərtəbəyə qalxırdımsa, indi artıq mən 5-ci mərtəbəyə qalxmaq üçün bir 2-3 dəfə dayanmalı oluram. Təngi nəfəsliyim olur. Bir mərtəbə çıxandan sonra sanki havam yetmir. Hiss edirəm ki, boğuluram, havam çatmır və dayanıb nəfəsimi dərib sonra davam edirəm. Artıq bunun özü ürəyin bir başqa bir kömək istəməyin əlamətidir. Və bu proses biraz da getdikcə, dərinləşdikcə hava yetməzliyi, təngi nəfəslik daha ağır, ağrıların daha kəskinləşməsi və nəticədə infarkta gətirir çıxarır ki, artıq infarkt olan momentdə biz
xəstəyə demək olar ki, o qədər də çox yardım eləyə bilmirik. Düzdür, 21-ci əsrdə müəyyən invaziv yöntəmlər var, angiografiya eləyir, stentlər taxılır, amma bu deməkdir ki, ürək tutması oldu, 100% bu xəstə anjı olunacaq, stent taxılacaq, sağalacaq. Artıq infarkt keçirtmə elə bir prosesdir ki, burada ürəyin əzələsi ölür. O öləndən sonra da onu diriltmək heç cür mümkün deyil. Yəni biz nə qədər istəsək də artıq burada çox ağır, həyatı təhlükəli aritmiyalar olur ki, biz bəzən bütün prosesləri eləyirik. Xəstənin vaxtında xəstəxanaya çatdırdıq, yardım, hər bir şey elədik, baxırıq ki, vəsə, hər şey əladır. Amma xəstəni adi bir aritmiyadan itiririk. Baxırıq, cavan yaşlıdırsa xəstəklərin, bayaq da dediniz, yaşı çox cavanlaşır. Əvvəl, məsələn, biz infarktları adətən də bir neçə il bundan qabaq necə düşünürük? Yaşı bir 40-ı keçib, 50-60 yaşında, tutaq ki, şəkəri olan, siqaret çəkən birində əksin, indi əksin. Biz bəzən görürük, 30 yaşında görürük ki, hə, ciddi damar tutulması var, trombu vardır. 45 yaşında, 40 yaşında yaşı cavanlaşıbdır və bunlar xəstələrə, bu insanlara vaxtında müdaxilə olmayan da, əgər ürəkdə çox cavanlaşıbdır yaşı və ürəkdə tutuldu infarktısa biz xəstəni ya itiririk ölümdən, yoxsa qaldısa da belə əlilliyi olur, yəni bu insanın əvvəlki həyat keyfiyyəti olmur və eyni zamanda bu damar tutulması ürəklə bərabər beyində də olur. Beyində damarlarımız tutulanda bu artıq daha da pisdir, insultlara səbəb olur. Düz bu biraz daha çox da bizdə ürək həkimlərinin, nevropatoloqlarının işinin toquşduğu bir nöqtədir ki, damar tutulması, yəni bu damar tutuldu, insult olur və insultun hansı damarın beyində tutulmasından asılı olaraq burada artıq əlamətdə şikayətlər fərqli olur. Kiçik damarlar olursa, burada kiçik parezlər olur. Hansısa bir pasientin bir qolunu işləmir, yaxud da üz əzərlərində dartmalar olur. Elə pasientimiz olur ki, işemik insult keçirir, amma belə deyək də parezi iflici olmadığı üçün bu beynin sırf xasiyyətinə, insan xasiyyətinə, insan düşüncəsinə, danışığına cavab verən beyində mərkəzlər var. Orada tutulanda görürük ki, insanın xasiyyəti bir gün içində dəyişir. Məsələn, bizdə elə pasientlər olub, deyir ki, aha, doktor, yəni bu insan qadın idi, deyir, yoldaşım, deyir, çox deyir, mülayim xasiyyətli biri idi, çox mehriban idi, amma deyir, gecə yatdı, səhər oyandı, gördük ki, hə, bu insanın xasiyyəti dəyişdi, deyir, çox belə ağır xasiyyətlidir. Müəyyən jargon sözü, yəni söyüşkən birinə döndü, deyir, insanlarla yola getmir. Bir günün içində, deyir, bir gecə yatdı və tam fərqli bir xasiyyətli insan, deyir, yuxudan oyandı. Və bunlar müxtəlif profili həkimlərə müraciət eləmişlər, müxtəlif klinikalarda müalicələr almışlar. Amma sırf bizə gələndə biz bu pasiyenti robot testdə yoxladıq və gördük ki, bunun beynində məhz insanın xasiyyətini, yəni mən kiməm, insanın kim olduğunu, onun düşüncələrini, mədəniyyətini, tərbiyyəsini, hər bir şeyə cavab verən mərkəzlər var. Turun, hər bir adamda var. Hər bir insanda var. Əlbəttə ki, hər bir insan bizi eləyən beynimizdir. Gedib belə deyək, o xasiyyətinə insanın cavab verən o mərkəzi tutubdur Trump və ona görə də bu insan xasiyyəti dəyişibdir. Heç bir şey yoxdur. İnsan normal yeriyir, hərəkəti normal, hər bir şey normaldır. Amma fərqli bir xasiyyətdə insandır və buna artıq biz sırf damarları açan, fizioterapevtik müəyyən prosedurlarımızı keçirəndən sonra bu xasiyyət yavaş-yavaş o damar açıldıqca bu insan xasiyyəti də yavaş-yavaş başladı düzənməyə. Və eyni zamanda danışmada, danışma mərkəzi var beynimizdə. Biz niyə danışırıq, biz niyə eşidirik, bunu hamısını idarə edən yenə bizim beynimizdir. O danışma mərkəzinin, eşitmə mərkəzinin damarı, onanı qidalandıran damar tutulanda bir anlıq görürsə ki, insan danışan insanın nitqi dayandı və yaxud da ki, insan eşidir də birdən eşitmədi. Yəni bu dəyişikliklər olur. Və beyin damarları tutulanda bu bizim pasientlərimizdə ilk öncələr, yəni ürəkdə necə ağrı olursa, bu baş ağrıları olur, səbəbsiz baş ağrıları olur, yuxu pozulmaları olur. Yavaş-yavaş beyindəki o qidalanma pozulur, işemiya, nekroz olur, yaddaş zəifliyi verir. Bunlar da baş ərlənmələri verir, göz qaralmaları verir. Bəlkə də indi bu damar tutulması ümumiyyətlə çox geniş yayılıbdır. Əhalimizin demək olar ki, bir 70-80%-ında var 40-50 yaşın üzərində. Biraz da onurğa problemi olan insanlarda bu damar tutulması daha kəskin bir üzə verir. Həm damar içəridən tutulub, həm də onun biraz asiya xandrozu, protruziyası boyunda olan insanlarda damar çöldən sıxılır. Nəticədə beynə qan o qədər az gedir ki, insanlarda huş yaddaşın zəifləməyi olur. Yəni, baxın, insanlarda bir xanım da gəlir, deyir ki, əvvəl bu telefonumu qoyurdum, hə, bilirdim ki, yəni mən bu əşyamı bura qoymuşam və onu götürürəm. Amma deyir, indi doktor, düşürəm evi axtarıram, deyir, qoyduğum əşyanın yerini tapamıram. Və yaxud da ki, yemək nəsə hazırlamalıyam, düşünürəm ki, eləmişəm, amma eləməmişəm. Yəni, yaddaş zəifləməsi verir. Bizə yazırlar ki, deməli ki, evdə xanım bulaşıq qabları gətirir, yığır şkafa.
Məsələn, ona adətən aparıb yumalıdır da, belə pişməsin. Bu elə çirkli-çirkli gətirir, amma belə çox təmizkar, titiz bir xanımdır. Bir hərdən belə bir şeylər baş verir. Məsələn, bulaşıq... Amneziya, yaddaş pozğunluğu deyirlər buna. Belə görsən də gəlir, hamı da olur, məndə də olur elə şeylər. Yox, çirkli qabı gətirir. Əslində olmamalıdır. Amma ki, belə bir də görsən, elə bir nəsə gedirsən o şey eləməyə, yadımdan çıxır ki, mən nəsə eləməyə gedirdim axı, yadımdan çıxdı. Yadımdan çıxdı. Yaddaş pozğunluğu deyirlər ona, amneziya. Onda yaşla əlaqədar. Bir də Larixan, adam oturur fikirləşir. Bax neçə gündür mən bir insan var. Fikirləşir, tanıyıram o insanı. Yadıma sala bilmirəm, mən bunu harda görmüşəm. Biz harda onunla rastlaşmışıq, belə bilirəm. Yəni tapa bilmirəm. Amma halbuki görüşmüşük, danışmışıq, özüm mənə təqdim eləyib, mən özüm ona təqdim eləmişəm. İndi mənə lazımdır o insan. Yadıma sala bilmirəm ki, mən onu harda və kimin vasitəsilə tanımışam. Deməli, yaddaş pozğunluğu. Yox, ona yaddaş pozğunluğu. Ola bilər onu siz bir dəfə görmürsünüz, uzun müddətdir görmürsünüz. Hə, bir dəfə. Bir dəfə görmürsünüz, uzun müddətdir görmürsünüz. Ona görə siz onu xatırlaya bilmirsiniz ki, harada görmürsünüz. Yox, o yaddaş pozğunluğu deyil. Xeyr, ona yaddaş pozğunluğu demirlər. Sadəcə bir dəfə ya haradasa rastlaşmışsınız, bir yerdə olmuşsunuz, tanış gəlir bu simasiyə ki, mən bunu haradasa görmüşəm. Məndə də çox olur elə şeylər. Dünən dükkana girmişəm, oğlanı tanıyıram. Deyirəm, amma mən səni tanıyıram, deyir ki, ola bilməz. Deyirəm, amma yox, mən səni tanıyıram. Elə adam bilə görsən, dirəsin. Elə tanış gəlir mənə, elə tanış gəlir. Deyirəm, amma yox, mən səni tanıyıram. Deyir, yox, ola bilməz, axı sən məni tanıyıram. Yox, olur, simaların bir-birinə oxşarlığı olduğuna görə insanlar... Valla tanıyıram. Onda yalandan dedir, mən səni tanıyıram. Bir kostyum satırdı, ola bilsin ki, tanışlıq vermək ki, bəlkə Elə şeylər də olur, davam edəcəm. Bir də bir şey vardır ki, son vaxtlarda baxın, həyat o qədər çətindir ki, insanda beyin yüklüdür. Yəni, nə qədər desək ki, problemimiz yoxdur, hər bir insan problemi var. Gün ərzində o qədər beynimizə götür-qoylar eləyirik ki, hər birimiz fikirlər var, artıq beyin yüklənir. Beynin bir rezervi var, istəsək də istəməsək də. Məsələn, bir tutaq ki, bir litr butulkaya biz bir litr mayı tökə bilərik, düzdür? Bura litr yarım yerləşdirənməliyik. Eyni qaydada bizim beyindir. Yəni, beynimizin tuta biləcəyi bir həcm var. İstər məlumat olsun, istər emosiyamız olsun. Yəni, biz o beyinə gətirib onun tuta biləcəyini artıq yükləyəndə nə olacaq? Beyində xaos yaranacaq. Biz ola bilər ki, getdiyimiz yolu bir anlıq unudaq və yaxud da ki, nəyisə götürdüyü o əşyada unutqanlıq ola bilər. Və sırf bütün bu prosesləri beyinlə əlaqədar bu şeylərin hamısını müəyyən eləmək, bizdə klinikamızda robot test aparatı ilə biz müayinədən keçiririk və burada məhz beyinlərə beyində baxırıq. Çox möhtəşəm bir aparatdır. Nəyə baxırıq? Deməli, dırnaqdan saça qədər bütün daxili orqanları, Emin, var da səndə görüntü təqdim edə bilərsən. Deməli, dırnaqdan saça qədər bütün hormonları, qarmonal çatışmamazlıqları, hər şeyi, yəni sinir sistemində. Səndə nə xəstəliklər olub? Və yaxud olacaq, yəni sıradan çıxır hansısa orqanlar. Valla, mən istəmirəm. Adam bir dərd edir. İrsi xəstəlik varsa, bunlar aşkara çıxartır. Bir dənə çıxar xəstəlik. Şükür Allah, belə özümü yaxşı hiss eləyirəm. Amma yox, yalaqlamaq da... Sonra çıxsa nəsə, onun dərdini çəkəcəm, o da bir xəstəlik. Sonra gələcəkdə deyəcək elə, bu xəstəlik olacaq sənə, onun fikrini çəkəcəm, o da bir xəstəlik. Vaxtında üstünə düşsək, vaxtında hər bir şeyin xəstəliyin üstünə düşəndə o qabağa getmir. Müalicəsini də eləyir, korreksiyasını eləyir. Korreksiyasını eləyir, möhtəşəm bir aparatlar. Yəni, genetikda irsi xəstəliyiniz varsa, siz bunu bilmirsiniz. Amma o aparatda, yəni genində olan xəstəlikləri hər bir şeyi ortalığa çıxartır. Bizdə nəsirliyicə şəkər var. Buna meyilli olduqunuz, şəkərə meyilli olduqunuz, ya bir başqa bir xəstəliyə meyillisinizsə, bu aparatda onda sizə məlumat verir ki, bu xəstəlik sizdə var. Və vaxtında üstünə düşmək, etap-etapda müalicəsini aparır özü. Azaldıqca da həmin xəstəlik, orada sizə bəyan olunur, hər şey ortalığa çıxır ki, yanı qarşısı alanda. Xəstəlik nə dərəcədədir? Nə dərəcədədir? Çox gözəl aparatdır, robot test müayinəsi. Bildiyim qədərincəndə artıq insanlarımız ayrılıblar, robot test müayinəsinə böyük maraqları var, gəlirlər, robot test müayinəsindən keçirlər. Yəni, bu Milano Hospitaldadır bir dənə Bakı şəhərində, hörmətli tamaşaçılarımız. Başqa, Nərmanovda, Nərmanov rayonunda, Əhməd Rəcəbli, Bildurab 21-də. Sevinç xan, bir də durduğumuz yerdə belə ürəyimiz elə bilirsən ki, tez-tez vurur. Və yaxud yatılı olduq. Mən məsələn, indi belə şey olmuyor, amma yatanda bir neçə dəfə hiss eləmişəm ki, ürəyim dəhşətli surətlə döyülür. Amma son günlər olur.
Baxın, ürək döyüntüləri yenə də biz klinikamızda heç vaxt patienti, yəni xəstəliyi müalicə eləmirik. Biz patientin özünü həm xəstəni, həm xəstəliklə birlikdə müalicə eləyirik. Çünki istənilən kimisə müalicə eləmək üçün həmişə birinci səbəb tapmalıyıq. Əgər səbəbi biz tapırıqsa, bu insan müalicəsi çox asandır. Bəzən olur ki, heç dərman istifadə olunmur. Yəni biz klinikada ümumiyyətlə bilirsiniz, dərmandan minimum istifadə eləməyə üstünlük veririk, aparatlarla müalicə eləyirik. Və döyüntüsü olan insanlarda biz robot testdə bunları müayinədən keçiririk. Yəni patientimiz oturur və hal-hazırki dövrdə bunun bədənində harada nə problemi var. Baxın, bu döyüntülər ürək damarlarının tutulmasından ola bilər. Və biz baxırıq, bu patientimizin ürək damarında tutulma var yoxsa yoxdur. Bu döyüntülər sırf sinir sistemi ilə əlaqədar ola bilər. Müəyyən bir yaş dövrdə həyat çətinliyidir, emosional gərginlikdə, adi depressiyası, nevrozu olan insanlarda döyüntü dəyişir. Və aparatda siz bizdə olmuşsun, indi özünüzdə xatırlısın, otururuq və orada müayinə gedən müddəti kardiogramma gedir. Yəni, məsələn, mən öz patientlərimi orada nəzarət edirəm kardiogrammalarına ki, ürək döyüntüləri necədir? Bu xəstə ürək aşırı sürətli mi döyünür, yoxsa zəif mi döyünür? Və döyünəndə aritmiya, orada növlər, çox fərqli növlər var. Bu aritmiyanın hansı növü var? Eyni zamanda qanda oksigen miqdarını göstərir, saturasiyasını. Yəni bizim qanımıza, bizim hüceyrələrimizə kifayət qədər oksigen gedirmi, getmirmi? Əgər orada oksigen miqdarı aşağıdırsa, bu onu göstərir. Və bu niyə aşağıdır? Bizim ciyərdəmə problemimiz var. Yoxsa bizim adicə, baxın, bir burun çəpərində olan əyrilik qana oksigeni qoymur getməyə. Və çəpər əyriliyi olan insanlarda baxırıq sadə bir çəpərdir də, burundur da, yaxud da rinitdir, polip olan bir insan uşaqlardır, polip olur və bunlarda bu maneçilik törədir. Mexaniki bir mane olur, qanımıza oksigen getmir, beynə oksigen getmir, yaddaş zəifliyi olur, burada ürəyə oksigen getmək üçün ürək döyüntü olur, təngi nəfəsliyi olur, yəni bütün bu şikayətlərin hamısı olur. Bir də bizdə bu robot test vasitəsilə biz onurğanı müayinə eləyə bilirik. Yəni onurğanın boyun, bütün onurğa boyun fəqərələri, fəqərələr arasında daralmalar var yoxsa yox, oradan çıxan sinirlərdə sıxılmalar vardır yoxsa yox. Çünki damar tutulması, bayaq dediyimiz onurğa problemi ilə bir yerdə olanda beynə gedən damarlar məhz boyundan gedir, boyunda bu yan tərəflərdə və beynə oksigen az gedir, qan getmir və nəticədə insanlarda qulaqlarda səs-küy olur, beyin qan dövranı pozulur. Bu insanlar daima sanki qulağında bir çay axır və yaxud da ki, meşənin yarpağının xışıltısı, bir xəzanın xışıltısı var kimi. Yəni bu şikayətlərini bildirir, eyni zamanda bunlarda baş ağrıları olur. Baş hərlənmələr, göz qaralmaları olur. Çox üzr istəyirəm, reklamlarımızın zamanında biz o qulaqdakı səs küylərlə də bağlı burada danışacağıq. Amma hal-hazırda efirimizdə reklamlardır, hörmətli tamaşaçılarımız. Xatırlatmaq istəyirəm ki, Milano Hospitalı Bakıda Nərman Nərmanov rayonunda Əhməd Rəcəbli 1/21-də yerləşir. Bütün xəstəliklərlə bağlı siz Milano Hospitalı gedə bilərsiniz. Bu arada Fatimə Vəfa Xınayaxtı studiyasından danışmaq istəyirəm sizə. Baxın, indi artıq xınayaxtılar başlayıb, toylar, büsatlar, şükürlər olsun başlayıb. Gözəl xanımlarımız, xına gecələrinizi doğrudan da möhtəşəm etmək istəyirsinizsə, Azərbaycanımızın milli adət ənənəsi ilə gözəl o xına gecələrinizi Fatimə Vəfa Xınayaxtı studiyasına həvalə edin. Peşman olmayacaqsınız. Əvvəla qiymətləri çox münasibdir, çox münasib. Fikirləşdiyinizdən belə qiymətlər aşağıdır. Məsələ bu pandemiyanı, xəstəlikləri filanları nəzərə alırlar. İndi elə eləyirlər ki, hər kəs işdə güclü olsun. Və Fatimə Vəfa da öz komandası ilə sizin xına gecələrinizi gerçəkləşdirmək istəyir. Telefonunu görürsünüz, aşağıdakı telefondan əlaqə saxlayın və gözəl xına gecələrinizə dəvət edin. Reklamlar da efirimizdə, reklamlardan sonra davam eləyəcəyik. Diqqətiniz bizdə olsun. Davam edirik, hörmətli tamaşaçılarımız, reklamlarımız bitdi. Mən sizə bir məlumat da vermək istəyirəm ki, artıq King məişət avadanlıqlarında, bəyək Sevinç xanım da gördü, fransız deməli, məişət avadanlıqları olan DCP-nin malları var. DCP bir dünya markasıdır və bu dünya markasından da bugün burada bizim nümunələrimiz var. Məsəl üçün şirə çəkənlərimiz var. Bundan əlavə, bax o alıb yeri ya iki qatlaşdırılmış südlə qozlar, nə bilim nələr. Bax onu evdə özünüz tamamilə rahat hazırlaya bilərsiniz. Sur altı qazanlı ütülərimiz var parla. Bundan əlavə şirə çəkənlərimiz var ki, meyvəni zay eləmir. Bax belə
bir belə deyim də şirə çəkənimiz var. Bundan əlavə deməli hörmətli bəylərimiz nəyimiz var? Parla ütümüz var. Bunu takırıq toka bircə kəlmə. Yox, bu şeyləndir. Deməli zaryatka yığır. Paltarın üstünə bir dənə belliysən heç ütü ütüləməyə ehtiyac qalmır. Çox gözəldir. Bundan da sizə tövsiyə edirəm ki, alın. DSP malları ümumiyyətcə keyfiyyətli mallardır. Kim məşət avadanlıqları bilirsiniz ki, Sədərək Ticarət Mərkəzində yerləşir. 163 nömrəli mağaza. 19-cu sıranın girişindədir. Cehizlik mallarımız da var burada. Xanımlar görürlər. Baxın, bir toz soran, bir ət çəkən, bir şirə çəkən, bir ütü, bir blender, toster, mikser, hamısı bir yerdə, kombayn, üstə gəl bir çaynik, cəmi cümlətanı neçəyə olsa yaxşıdır? Deyir, neçəyə olsa yaxşıdır? 399 manata. Bu qədər əşya. Və siz gedib bir aydan sonra təkcə toz soranı ilə 400 manat alacaqsınız. Bu bir aylıq kampaniyadır. Bu kampaniyamızdan yararlanın. King Məşəd avadanlıqları doğrudan da çox mühtəşəm kampaniyalara start verir. Kombi radiatorla bağlı da problemləriniz varsa bizi yığa bilərsiniz. Telefonumuzu görürsünüz. Evinizə kombi lazımdırsa bilin ki biz sizin yanınızdayıq. Pulunuz yoxdursa buna görə də narahat olmayın. Çünki İstanbul Senator Kombi radiatorlar satılan mağazalarda sizin istəklərinizi biz reallaşdırırıq. Sədərəkdə tikinti materialları satılan bazarda topdan satışımız var. Sumqayıtda 18-ci mikrorayonda digər bir mağazamız var. Qubada Heydər Əliyev prospektində Asant xidmətin yanında da başqa bir mağazamız sizin yolunuzu gözləyir. Daha doğrusu mağazamızda çalışanlar yolunuzu gözləyir. Usta pulu almırlar sizdən evinizə kombi çəkdirəndə. Ceyhun, bir də bu borular ki var, boru xətləri. Onlar da tamamən pulsuzdur. Nə istəyirlər? Valla, kreditdəki çox sadələşdirilmiş kreditdir. Təkcə şəxsiyyət vəsiqəsi ilə banka getmədən, zamin, arayış tələb olunmadan istədiklərinizi alırsınız, evinizin kombi sistemini çəkdirirsiniz, ay bay ödəniş edirsiniz. Təşəkkürlər İstanbul Senator Kombi radiatorlarına. Digər sponsorlarımızdan da birazdan kombi varımdır. Hə, yoxumsa bilim çəkdirəksin elə. Həllalə xanım, nevrozlardan danışaq, yoxsa panik ataklardan? Panik ataklardan. Necə olur panik atakın əlaməti? Panik atakın əlaməti, demək, heç bir həyəcan olmadan, stres olmadan. Stres olmadan? Səbəbi olmadan, yəni heç bir əlaməti yoxdur, heç bir gərginlik keçirtmədən insan oturduğu an onu hər an yaxalaya biləcək bir təşvişdir. Həyəcan, həmin an insanda ürək döyüntüsü birinci başlayır, sonra əllərində tərləmə, boğulma, halsızlıq, qorxu, həyəcan gəlir həmin xəstələrə. Demək, bunlar olur, iki cür panik atak var. Var səbəbi olaraqdan, var səbəbsiz. Səbəbi olaraq hər hansı bir həyəcan keçirdibsə, təşviş, nəsə olub, səbəbi var. Amma elə panik ataklar var ki, burada heç bir səbəbi olmadan. Xeyr, insan oturur, adi halda onu qorxu, həyəcan gəlir. Buna panik atak deyilir. Bu da nə ilə bağlı olur? Dediyimiz kimi, bayaqları qeyd elədik ki, bizdə robot testi adlanan aparat var. Belə xəstələr bizim Milan hospitala gəldikdə, həmin robot testi aparatdan keçəndə, orada bizə bildirir, belə insanlarda, demək, qarmonlarda çatışmamazlıq, beyinlə bağlı, necə deyirlər, sevinç, həyəcan hormonu var. Bu aşağı, biz buna deyirik, loro dildə deysək, sevinç, həyəcan hormonu bu insanlarda aşağı olur. Və bunun müalicəsi də heç bir dəva dərman eləmədən, iynəsiz, dərmansız, biz belə xəstələri bizim Milan hospitalda, xüsusi cihazlar var. Aha, müalicə eləyirik. Bir də, Lale xanım, bir şey bilmək istəyirəm. Bax, o günlər mənə Göyçaydan adım çəkmək istəmirəm. Bir izləyici yığmışdı. Belə bizim şəxsi münasibətlərimiz də var. Şəxsən tanımasam da, adını da çəkməyəcəm. Deyir, Samir, dur, ölürəm mənə köməklə. Biri qaldım, görürsən, nə xəstəliyi var bunun. Deyir, durduğum yerdə ağlayıram. Məsələn, durduğum yerdə otururam, zülüm-zülüm ağlayıram, ölmək istəmirəm, elə bilirəm ki, bu dəqiqə öləcəm. Panik atak deyirlər buna.
Yani səbəbi olmadan, dediyim kimi, xəstədə, insanda heç bir səbəbi olmadan bu ona gəlir. Boğulma gəlir, qorxu gəlir. Elə bilir, bu hər an hər şey ola biləcək. Buna panik atak deyilir və onun müalicəsi də bizdə Milan Hospitalda olunur. Lara xanım, İnsan elə bir oturduğu, durduğu yerdə niyə onda belə bir hiss yaransın ki, tutaq ki, mən öləcəm və yaxud deyəsən, məndə hansısa xəstəlik var, xəstəlik elə bir çox, onda xəstəlik yoxdur, dəyişiklik yox, məndə filan xəstəlik var. Yox, burada ona görə deyirik ki, müalicə üçün xəstə mütləq həmin xəstələr müraciət edir. Onlarda hormon adrenalinin yuxarı beyinlə əlaqədar olur bu xəstəlik. Beyinlə əlaqədar. Bəli, beyinlə əlaqədardır. Əlamətləri də dediyiniz şəkildə? Qorxu, həyəcan, əllərində tərrəmə, gərginlik, udma elə bil ki, boğulacaq bu dəqiqə həmin xəstələr. Ürəyin taxikardi döyünməsi artır. Bu ola bilər, bir saniyə içində keçə bilər, biraz çəkə də bilər, tez-tez gün ərzində 2-3 dəfə ola bilər. Bu yavaş-yavaş getdikcə ağırlaşa da bilər. Məsələn, ağırlaşanda necə olur? Oca get-gedə isteriya halına gəlir xəstələr, daha da ağırlaşma, depressiya düşür. Bu get-gedə ağırlaşır, yəni vaxtında bunun üstünə düşmək lazımdır. Yəni, deyib, panik atakdır deyib üstündən keçmək olmaz. Bir şey də belə vurgulamaq istəyərim, doktorun müraciət edirsə. Baxın, bizdə bu əlamətlər ki, saydı. İndi biraz bizim kardioloji, endokrinoloji orada yaxın olan qalxanvari və zob deyirik də. Zob xəstəliyinin də müəyyən əlamətləri olur ki, eyni bu əlamətləri verir. Və bizdə sırf Milan Hospitalda, bayaq siz robot test aparatında beyindən dırnağa qədər hər bir şeyini pasiyentin aparat yoxluyor. Yəni, burada beyni yoxluyor ki, beyində bu serotonin hormonda, dofamində, istər adrenalin, yəni bundan ifrazı nə dərəcədədir? Yəni, bu əlamətlər beyindən əlaqədardır, yoxsa eyni zamanda yoxluya-yoxluya gedir və qalxanvari vəzi də yoxluyor. Hormonal fon dedi doktorumuz. Hormonlar da yoxluyor. Yəni, qalxanvari vəzin hormonlarında artış vardır, yoxsa yox. Çünki bəzən hipertiroidlar olanda eyni əlamətlər orada da olur. Yəni, baxırsan ki, bu, belə deyək də, el arasında zob deyil. Zobu olan insan yoxsa bu panik atakdır. Səbəb nədir? Yəni, xəstəni əgər müalicə eləyiriksə, yəni bu panik atakdır, müalicə elədi, amma burada atda yatan başqa bir səbəb oldu. Ona müdaxilə eləmədiksə, əlbəttə ki, nəticə olmayacaq. Məs Milan Hospitalda üstünlük bu klinikanın nədədir ki, bu pasiyenti robot test aparatı ilə tam yoxluyor. Yəni, bu, bizim bəzən saydığımız əlamətlər bir neçə xəstəlikdə ola bilər. Və bu aparat dəqiq yoxluyor ki, bu tutaq ki, 5 xəstəliyin hansıdır bunda. Və konkret də həmin o xəstəliyin özünü bizdə müalicə edirlər nevroloji şöbəmizdə. Yəni, sırf nevroloji görür ki, bu beyinlə əlaqədardırsa, onun müalicəsinə nevropatologlar məşğul olur. Bəzən psixologların belə dəvət edirik, psixoloji söhbətlərdə gedir. Bəli, əlbəttə ki, xəstəyə bir nöqtədən yanaşmaq. Yəni, xəstəyə hər tərəfə yanaşmaq. Məsələn, izləyicilərimizdən daha çox soruşurlar ki, bizim indi siz olanda da, başqa nevropatologlarımız olanda da səbəbsiz yeri evdə qanqaraçılıq yaradırlar. Bax, səbəbsizdir, heç bir səbəb yoxdur, sadəcə dava axtarırlar. Nevrozun əlamətləridir. Buna daha çox xanımlarımız şikayətlənir bəylərindən, bəylər də xanımlardan şikayətlənirlər. Ki, deyirlər ki, məsələn, durduğu yerdə dava axtarır, adi bir... Ündə həyat yoldaşı da ola bilər xanımla, məsəl üçün, bir az acı cavab verir, bir az kövür cavab... Xanım deyir ki, durduğu yerdə dava axtarır. Yox, xanım deyir ki, bəyimiz durduğu yerdə dava axtarır evdə. Yəqin işlərə. Xanım nəsə eləyir ki, xanım da deməlidir də o durduğu yerdə. Bəlkə nəsə olub arada, nəsə elə bir odlu söz deyir adama ki, sakit-sakit. Yox, deməklə deyil, bunun səbəbini bilmək lazımdır ki, işdən yorğun gələ bilər evə, gərginlik ola bilər, stres keçirdə bilər, səbəbi ola bilər. Mən işdən əsəbə oluram, bilmirəm niyə görə. Yorğunçuluqdan ola bilər o. Gəlirsiniz evə, biraz istirahat. İndi bizdə də ki, evə girən kimi başlayırıq problemlə, xanımlar oturur bütün günü evdə, başlayır filan şey evdə yoxdur, nə yoxdur, nə yoxdur, problemləri, onsuz da bu kişi evə girən... Mən problemi deyilən sadı da var da, ona hər dəqiq demirəm. Evə girəndə, insan çöldən içəri girən adamı qapıda mıyıya, ona bir oturub rahatlaşmaq lazımdır, oturub söhbət eləməyə, birinci oyla bölüşürsünüz, sonra evdə yey... Necə deyələr, kişi desə gəlib evə vaxtı, yeməyi qoyulur qarşısına, hər şey vaxtı-vaxtında olunandan sonra, sakitləşəndən sonra xanımlarımız keçsin mətləbə, evin problemini, evdə nə var, ondan sonra reaksiya.
Bizim kadınlar kişi eve giren kimi başlayır problemine. Buyurun, ayağın soyunsun. Ha, ona göre evde söz etme. Buna kreditin vaxtıdır. Ona göre kişilerin namusunu yapılır. Uşağının təhsil haqqısının vaxtıdır. Abi, hələ bir gör var, yoxdur. Onu deyir, Hovard dağa mindirir. Olmayanda başa əsəbləşir. Ha? Ha, pul da olmayan da. Pul olmur, gerginlik indi çətin zamanada onu nəzərə almaq lazımdır. Biraz xanımlarımız bunu nəzərə alsınlar ki, çətin bir zamanada yaşayırıq. Yani insanlar indi hamısı agresivdir. İstəyir evdə xanımlar, uşaqlarla da bütün günü başları işə qarışır, özlərinə diqqət qayğı istəyir. Bunu görməyəndə başlayır münasibət, söz-söhbət düşməyə evdə, anlaşılmamazlıq. Hatta bunlar nevroloji problemlərdir. Nevroloji deyəndə ki, burada nevroloji deyil. Biraz ailədə indiki zamanədə çox bir-birinə qarşılıqlı hörmət olmalıdır. Bunu bizdə çevirirlər əsəbə, gərginliyə. Nevrozun əlamətləri dediyində hər qışqırdıqda, hər stres keçirdikdə evdə söz-söhbətsiz, sözsüz ev yoxdur. Yoxdur. Bu o demək deyil ki, bu nevrozdur, bu əsəbidir. Aha. Belə deyil. Nevroz tamam başqadır. Məsəl İsteriyadır. Belə dediyiniz, istiliyi gəlir, oturduğu yerdə əsəblər. Aha, bizdə bəzi xəstələrimiz var ki, hə, gəlir, özünə o qədər diqqət qayğı istəyir, harasa çıxmaq istəyir. Deyə, elə bax, xəstələr deyim ki, sizə, rayon şəraitində yaşayırlar. Bakıya gəlmək istəyirlər. Bunlar Aha. bilmirlər ki, indi bildiniz nəyi nəzərə alırıq, doktor. Gəlmək istəyirlər Bakıya. Hansı ki, bizdə o müalicə də alır. Bakıda? Bakıda, yəni xanımdır da rayondan Bakıya gəlmək üçün, həkimə gəlmək üçün qalmaq. Bu başlayır evdə yoldaşına isterik əlamətlər göstərməyə, tez-tez bayılmağa, özündən getməyə. Buna deyilir isterik, yəni səbəb deyirəm, neyin ki, bu başqa bir şeylərdən də ola bilər. Bunun səbəbi olanda... Hə, demir, o xəstəliyin əlamətləridir bunlar. Bu özü-özündə başlayır isterik əlamətlər göstərməyə. Hansı ki, bunda yoxdur bu şeylər. Gəlir artıq həkimə, həkim bununla kontakta girəndə xəstə ilə baxır ki, bu xəstədə heç bir şey yoxdur, testdən də keçir, analizləri də verir. Baxırsan, heç nə yoxdur. Heç bir şey yoxdur, sadəcə bunu uca isterik nevroz deyilər, isteriya, xəstədə isterik. Siz necə müalicəlisi olarlar, xanım? Bunları uca bizdə aparatla xanım, Sevinç xanım dediyi kimi robot testi var. Bunlar gəlir, bu xəstələr bizə gəlir, həmin aparatla konsultasiya olunur, korreksiya olunur. Fizioterapiya alınır, sakitləşəndən sonra yola salırıq, xəstə razı da gedir. Əslində, bizdə belə xəstələr çox olubdur. Hətta Lalə xanımla ortaq xəstəmiz oldu. Cavan bir xanım idi, indi çox belə detallı deməyəcəm. Özündən getmələri var idi, rayondan gələn xəstəri. Yəni çox... Nəyi var idi özündən? Özündən getmələri. Özündən ürək getmələri var idi və bu çox müayinələrdən keçdi. Hətta kardioloji müayinəyə ən sonda göndərdilər ki, ola bilər bəlkə ürək qüsurudur, nəsə ürəkdə bir problem var, yəni ürək getmələrin səbəbini axtarırdı. Və hər bir şey təmiz çıxdı, heç bir patologiya çıxmadı, heç bir xəstəlik çıxmadı və sonda bizim klinikanın nevropatologları, Lalə xanım və digər həkimlərimiz o xəstənin sırf belə deyək də, nevroloji yöndə müəyyən müalicələrinə başladılar aparatları ilə və ilk gündən effekt alındı. Yəni, həmin o gənc qızın anası bizə axşam vaxtı zəng vurdu ki, hə, deyir, bütün əhval ruhiyyəsi açıldı, aparatlarda o müəyyən sırf beyinə təsir edir, yəni o xoşbəxtlik hormonunu artan aparatlarını müalicə keçəndən sonra ki, dedi, hə, bir əhvalı açıldı, düzəldi, həmin gün ərzində tutmaları olmadı və o 21 gün müddətində bizdə düzənli o müalicələrə keçəndən sonra tamamilə sağaldı və inanın ki, bu qız deməli bir neçə il idi, belə bir vəziyyətdə idi və o bizə rayonlarımızdan birinə müraciət eləmişdi. Bakıda o xəstəxana qalmamışdı, o həkim qalmamışdı ki, onlar müraciət eləməsinə, müayinədən də ki, nə qədər inanırsa torba-torba dərmanlar belə sadə desək də istifadə eləyirdi. Özü gənc biridir, istənilən dərman da bir yerə xeyir eləyəndə bir yerə ziyan eləyir. Amma bizdə Milan Hospitalda, yəni bu tam sırf robot testin köməyi ilə o bu ürək getmələrinin səbəbinin sırf nevrotik belə bir mənşədə olduğunu müəyyən elədi. Doktorlarımız müalicə eləyəndən sonra çox belə xüsusi təşəkkür bildirərək bizim klinikanı tərk elədi. Təşəkkür edirəm. Ümumiyyətlə Milan Hospitala gələn xəstələr hansı maşallah olsun, tamamilə sağalırlar. Belə bir xəstə olmur ki, məsəl üçün gələ amma sonuçta bir nəticə olmuyor. Belə bir şey yoxdur. Ceyhun, gəl sən çayın soyana qədər belə elə qardaş. İstəyirəm çayı, eybi yox amma. Hə, qaynar qalxsın yanarıq. Mən qaynar olmasa çay içəm. Durdun.
Onu görsəm sən üstün bağlayan belə. Ceyhundan ifamız olsun, sonra davam edəcək hörmətli tamaşaçılarımız. Sen ona
Gəl çay içəyəm. Çayın ağzını bağlamışam ki. Instagram üçün də bir video çəkdim. Qoy paylaşım bu videomuzu. Dostlar, baxın, efirdəyik. Hə, çayın soymayıb? Yox. Gördün, nə çay dəmləmişəm sənə? Əslində soğuk deyil, yox. Orada soğuqdur. İçirə bilərəm. Özün gidib içirə bilərsən belə də ki. Əslində isti çay içmək çox ziyandır. Hə? Yəni bəzən əlbəttə bizi müəyyən insanlar var xoşlayır qaynar çay. Yana-yana çay içir amma gəl fikirləşək ki, baxın bu isti çay ağızdan gedir, aldıq ağızdan. Mədədə eroziya çıxır. Uduq qida borusuna mədə yandırır. Birbaşa yanıqdır. Yəni biz barmağımızı əlimizi çayın içinə salsaq, əlimizi çəkəcək, düzü deyəcək istidir əlimiz yandı. Yaxud da üstümüzə töksək nə olacaq? Bir anda hə yandıq deyəcək. Amma bunu içirik, ağızdan uduq qida borusu mədə. Təsəvvür edin necə yandı. Yavaş-yavaş eroziya. Eroziya əmələ gəlir orada. İç, bundan sonra iç. Həkim məsələdən qulaq asmaq lazımdır. Yəni o eroziyalardır, xoradır, hamısı əlbəttə ki, qastritdir, xora hamısı xərçəng qurban yanır. Mən çox çay xoşlamıram Lalə xanım, daha çox kofe içirəm. O da yerində. Hə? O da yerində də. Bir ara əməlli başlayalım. Kefir toniklara qəti protein ziyandır. Yəni bildiyimiz kimi kafein təzyiqi yuxarı qaldırır da kofe. Bayaq dediniz, təzyiqim yuxarı, başım ağrı. Kofeyə nəzarət eləyin ki, tez-tez içməyin. Təzyiq olan vaxtı kofe içmək olmaz. Olmaz. Yuxarı qaldırır. Mən ümumiyyətlə içmirəm kofe. Doğrudan. Xoşdan. İçərəm, yəni... Ayda elə bir... Ayda elə kimsə. Demək ki, kofe isə deyərə bən yaxşı. Günün birinci yarısı 1-2 fincan olar. Biraz yaxşı yəni, bu çaydansa, çayın içində də kofein əslində çoxdur. Yüksək dərəcədədir. Yəni, qara çaydansa kofedir, adi sudur, şirələrdir. Mən yaşıl çay. Ən çox su içirəm, su. Ona görə belə sulanmışsan. Yox, əlasan, Ceyhun. Gör, illər keçir, 7-17 müsabiqə. Neçə il keçir artıq, Ceyhun? 30 il. O günləri Aynurla görüşdük ki, Aynur Dadaşova ilə bir proqramda qonaq. Sən idin, Aynur Dadaşova, İzzət Bağırovda. Kim var idi? Samir Bağırov deyil, yox? Lale Məmmədova. Lale Məmmədova. Aha. Sonra Tunar. Tunar. Hamısı 7-17-nin yetirmələri. Maşallah, hamısı da üzlədilər ha. Məndən başqa. Niyə? Səndən də çox. Arada da, yəni onlar məndən daha çox üzlədilər. Cüyün, niyə elə belə pis çıxmazsan? Haçan efirə baxıram, bir də görəm sən oradasan. İndi adını çevirəm kanallarımızı, bəxtən açıdan. O şeydə bəxt üzündə deyəsən əcəl girir məni. Baxıram ki... Zaman axırı baxıram, yəmək etdi çağırıram. Hə, valla. Demək, hörmət əməsəçilərimiz, reklamlarımızın vaxtıdır. Reklamlara ayrılmadan öncə mən sizə Silik Plasterdan danışmaq istəyirəm. Maya aboylarıdır, evlərinizin divarlarında nəmişlik varsa, rütubət varsa, evə girəndə kif isiqə var da belə evlər kif isi. Xüsusən bina evlərində o köhnə 5 mərtəbələrdə birinci mərtəbəyə girirsən, mən bir dəfə bir adını çəkmirəm, bir evə getdim, təsadüfən getdim, Ceyhun. Dünyada elə bir qoxu mən evdən yoxa, küçədə də hiss eləməmişdim. Evdən bir, düzdür, təmizliydilər belə, adam gərək Allahla desin də, ev belə sərgə səhmandaydı. O zirzəmidən gələn ki, qoxu var idi evə. Təsəvvür edin ki, polun üstündə təzdən bunlar nə bilim, nə döşlüyüblər, evi bütün iyi bürümüş, nə iyiydisə, belə kələm ilənmiş onlar, bax, elə biri, deyilmə, bu iyi nə siz burada necə yaşayırsınız, başım partladı iyidən, deyilmə, bir saat mən orada otura bilmədim, onlar da ölgəşirlər o iyiyə. Bax, belə nəmişlik, rütubətli yerdə yaşamaqdansa, valla, yaşamamaq ona yaxud, patolog, bizim tavanımızı görürsünüz, silk plasterdə hamısı, maya aboylardır, bax, tavana qədər vurmuşuq. Divara vururuq, tavana vururuq, hara istəyirsinizsə. Aboydu, hə? Hə, aboydu. Maya aboydu da, xəmir kimi yoğurursan, suvaq kimi çəkilir. 20 ildə buna heç bir şey ola bilməz. Həm divarda, həm tavanda. Deməli, Sədərəkdə yeni bir mağazamız açıldı, Sədərək Ticarət Mərkəzində. Düz bir meçidin yanında, Şirniyyat Bazarında. Sonra Evrahom Ticarət Mərkəzində mağazamız var, Xətai metrosunun yanında yerimiz var. Belə də ki, ölkənin bütün regionlarında hər yerdə silik plaster var. Sadəcə alanda dəqiq əmin olun ki, o həqiqətən də silik plasterdir mi? Məsələn, mən masallaya toya getmişdim. Bir kənd, dedilər ki, bütün kişi mikrofonla gəldi, deyir ki, bütün bu gördüyün, burada nə qədər insan var, hamısının evi silik plasterdir. Ora biraz nəmişlikdə axı. Və mənə çox sağ olun, yəni bildirirlər ki, nə yaxşı. Bu aboylarla ölkədə ilk dəfə mən tanış eləmişəm insanları, bunu da deyim. Məndən sonra çox bunların saxtaları çıxıb,
Çox adamlar belə çox təriflər vurur, amma yalancı tərif lazım deyil. Əsl tərifli mal, orijinal. Malın orijinalı, bəli, silk plasterda. Başqa buna oxşar çox mallar var. Kreditlə də verirlər, tək şəxsiyyət vəsiqəsi ilə, nə bilim, maaş kartı ilə, evdə təqaüd kartı ilə, bir kartı olanlar, albalı kartı olanlar, hər bir şərtlərlə, İlqar müəllim də oradan çox gözəl bir insandır, sizi inanıram ki, razı salacaq. Reklamlar davam edəcək. Davam edirik, hörmətli tamaşaçılarımız. Ceyhun bayaqdandan 20 stəkan çay içib, sağ olsun. Yəni, siz niyə çay özü içmirsiniz də orada? Qorxursunuz, adam var, müğənni var. Mənim çayıma birdən nesə qatarlar içmirəm. Özüm dəmirəmişəm, evimdə çay içməmək qeyri-mümkündür. Əziyyət çəkmişəm, çay qaynatmışam, çay dəmirəmişəm. Soyuq çay? Əlbəttə ki. Soyuq şirin çay əla olur. Bir də biz bu qulaqdakı səsküylərlə bağlı. Bu arada mən bizim gözəl xanım, Esmirə xanımı salamlayıram. Efirdən hal-hazırda bizə baxır. Bizim Lalə xanımın anası. Esmirə xanım, salamlayıram sizi. Görürsünüz də bunların əcr qulluq edirəm. Salamlayıram, Allah sizə ömür versin, Allah sizə can sağlığı versin. O cümlədən alim müəllimi də salamlayıram, balaca Məryəmi də salamlayıram, Allah qorusun hamısını. Hər birinizi həqiqətən Allah qorusun. Xəstəliksiz, ağrısız, acısız Allah hər birimizə ömür versin. Amin. Bu qulaqdakı səsküylər ki var, Sevinç xanım, hamı ondan şikayətçildir. Hamı deyir ki, qulağımda səs var, elə bir qulağıma deyir, nəsə girib elə bir. Vızıldayır. Nədir bu belə? İnanız ki, o vızıldı, qulaqlardakı o səsküy, bugünkü gündə bir 40 yaşını keçmiş kişi qadın fərq eləmir, insanlar sanır ki, kabusuna dönür. Bax, belə deyim, deyim. Gecə kabus ki var, yuxuda kabus gördük, yatmağa qoymur, yuxudan eləyir, bizə qıcıq əsəb verir. Eyni şey bu səs, qulaq səsküyləri eləyir. Bunun da səbəbi nədir? Burada iki əsas səbəb var. Bir, damarın, bayaq səhərdən danışdığımız damar tutulmaları ki var. Damarın içəridə mənfəzin tutulması beynə qan az gedir və burada beyin qidalanmadığı üçün, baxın, qulaqda... Orada tap-baturub artıq qulağımızda. Səslər, əlbəttə. Bizim qulağı, bu gördüyümüz qulaq, bu xarici qulaq seyvanıdır. Keçir orta qulağı və daxili qulaq. Daxili qulaq axırda beynin sonunda bir parçasıdır. Və beynə qan az gedəndə bu daxili qulaqda bizdə zədələnmələr olur müxtəlif dərəcədə. Və bu da məhz o səsküyləri yaradır. Sanki çay axır, qulağımızın dibində, baxın, oturmuşuq, insan daimə hiss eləyir, daimə qulağının dibində bir çayın, suyun şırıltısı var. Elə insanlar var ki, bunu sanki ağca qanadın vızıltısını oxşur. Deyir, doktor, daimə elə bilirəm, qulağımın dibində nəsə vızıldıdır. Baxıram ki, hə, burada milçək var, ağca qanad var, amma deyir, dönürəm ki, yox, heç nə yoxdur. Yəni, gecəni səhərə yatmağa qoymur, günüz məni narahat eləyir, deyir, rahatçılıq tapa bilməm. Daimə o səs, qulağımda olan vızıltı, o şırıltı hissi, artıq bizə daimə insan qulağında səs olur. Necə olar? Özümüzü onların yerinə qoyaq da. O evlə yuxuda belə onlar rahatçılıq tapa bilmir bu insanlar. O artıq sinir sistemini pozur. Bir də bu vızıltıların, bu qulaqdakı səsküyün səbəbi onurğa problemləridir. Onurğada da fəqərələrdir. Bir müəyyən bəlli yaşdan sonra fəqərələr, yəni onurğa sütunumuzun əsasıdır ki, burada disklər yeyiləndə, protruziyalar olanda artıq o beynə gedən damar xaricdən başlayır sıxılmağa. Damar bir düz yolla getməlidir, burada əyriliklər əmələ gəlir və nəticədə beynə qan az gedir. Yenə də bu qulaqda xışıltı, vızıltı səsi verir. Eyni zamanda baş hərlənmələri olur, xüsusilə qadınlarımızda, yay aylarında çox müşahidə edəcəklər ki, onsuz da tərləməmiz çoxdur, hava istidir, damarlar genişlənir və beynə gedən qanın miqdarı biraz da bu cür azalır və bu xanımlarda da, kişilərdə baş hərlənmə olur. Deyir, doktor, dururam, səhər yuxudan başımı qaldırım, deyir, sanki bütün dünya başıma dönür. Baş hərlənmələri olur, halsızlıq olur, bəzən əyildir, əyildir, ta ki deyir, əyildim, bir işimi gördüm, başımı qaldığında gördüm ki, gözüm qaraldı, başım hərləndi, az qaldım yıxılan, deyir, bunun da üstünə gəl, hətta deyir, bütün gündə daima qulağımda nəsə vızıldayır məni, narahat eləyir, halsızam və bunlar müxtəlif profili xəstəxanalarda, həkimlərdə çoxlu gərəksiz müayinələrdən keçirlər və bizə gələndə inanın bir torba dərmanla çıxadır, bu iğnələri vurdurmuşam, bu sistem. Mi qoşdurmuşam. Bu dərmanın içində deyir, xeyri var, deyir, yox, doktor, heç bir də effekt yox, deyir, bir 10% cüzi yüngülləşmə var, amma dərmanları saxlayan kimi yenə eyni bir şeylərə geri dönürük.
Bax bu pasiyentlərimizdə, çünki səbəbi tapıb müalicə eləmir. Bax bu pasiyentlərimizdə bunlar reabilitasiya edirsiniz sizə. Əlbəttə ki, bəli, bu pasiyentlərdə burada artıq bilirsiniz, dərman yenə deyirəm, biz robot testdə birinci yoxlayırıq. Yəni burada səbəb nədir? Bu insanın damarı mı tutulub, beyində damar tutulub, yoxsa onurğadır? Yəni onurğasında problem olan insana mən nə qədər də buna damar açan dərman verim, müalicə eləyim, effekt olmayacaq. Və yaxud da ki onurğasında bir problemi olana mən nə qədər bu beyin qan dövranını yaxşılaşdırım, istər dərman olsun, damarı açan bir prosedurlar olsun eləyəcəm, yenə effekt yoxdur. Axı səbəb burada onurğadır. Səbəb onurğanın o damarı sıxmasıdır. Yəni birinci biz robot test aparatı ilə səbəbimizi tapırıq ki, axı bu pasiyentdə bu qulaqdakı səs küyüdür, bu baş hərlənmələridir, göz qaralmalarıdır, baş ağrısıdır, yuxusuzluqdur, yaddaş zəifləmələridir. Yəni bu depressiya, nevroza gətirən bütün bu əlamətlər, yəni səbəb hardadır? Damarın içindədir yoxsa onurğamızdadır? Bu səbəbi tapandan sonra əlbəttə ki bunları biz də müalicəyə cəlb edirik. Onurğa problemləridirsə burada artıq bir mənalı reabilitoloqla reabilitasiya keçir, aparatlarda müalicələr alır və 14 günün müddətində bunlar artıq tamamilə bəli anadan gəlmə olurlar. Hətta müalicəyə ki başlayır, elə birinci gündən bunlar o fərqi hiss edir. Uşaq gedəndə görür ki, yoxsa düzəlibdir, qulağındakı səsdə azalma var, beyindəki o fərqi günbə gün hiss edir. Tamam, Lariq xanım, bir də bu valideynlərimizin çoxu indi prodüserimiz mənə söylüyor ki, Lalə xanıma Samir bəy belə sual verir ki, deməli uşaqların valideynlər narahatdır bu məsələ ilə bağlı ki, uşaqlarımızda bir danışmamazlıq var. Məsəl üçün balaca uşaqlardır. Deyir evdə ünsiyyət qurmurlar. Elə başlarını salıblar ancaq telefonla. Məsələn, bir qisim tamaşaçılarımız bunu soruşurlar ki, deməli uşaqlarımız ünsiyyət qurmur valideynlərlə, atası ilə, anası ilə, ancaq telefonda yemək verirsən yemir, çay verirsən içmir. Yəni valideynlərin bəzən deyir danışmır saatlarla, heç kimlə danışmır. Amma bir tip tamaşaçılarımız artıq biraz yetkinlik dövründə olan uşaqlarından narahatlar. Məsələn, xüsusən qız uşaqlarından, oğlan uşaqlarından ki, məsələn, evdə oldu, yenə bizdən ünsiyyət saxlamır, qapını bağlayır, öz otağında olur, çağırırıq yeməyə gəlmir, məsələn, çağırırıq bir gəl otur, bir kəlmə söhbət eləyək səndən. Məsələn, gəlmir. Yeni yetmə ancaq, dövründə. Yeni yetmə dövründə. Ancaq öz otağında olur. Və biraz da üstünə gedəndə evdə həqiqətən də bir narahatçılıq yaradırlar. Bir söhbət yaradırlar. Bu nə ilə bağlıdır? Bax, daha çox bununla bağlı istəyirlər ki, sizdən soruşun. Başlayıq uşaqlardan. Uşaqlardan demək istəyərdim. Uşağın birinci baxır ki, neçə yaşı var? Neçə aylıqdır, ya neçə yaşındadır, kontakta girmə uşaqla uşağı birinci müayinə 7-8 yaşında da belə deyək. 7-8 yaşında uşaq. Uşaqla kontakta girməyimi olmur. Necə sualı bir dənə mən bilmək necə? Deməli uşaqla məsəl üçün çox tamaşaçılarımız var. Mən konkret yaşı demirəm. Həm də hər halda yəqin valideyn narahatısı bir 7-8 yaşı var da bu uşağın. Deyir, münasibət gir, münasibətə girmir bir də bizlə. Uşaq heç öz aləmindədir deyir. Telefon əlindədir. Məsələn çağırıb gəl yeməyi zor bəla ilə deyir. Bugünkü gündə amma biri danışır. Körpə uşaqlarda belə necə deyim sizə, 2 yaşında uşaqları bir də görürsünüz ki, mən elə bildim körpü deyəndə, uşaq deyəndə, elə bil ki, yaşında uşaqları da, onları necə söz deyirsiniz, çatmır, gec reaksiya verir. Amma bu normaldır, balaca körpədir, o da normal deyil. Normal deyil. Artıq 3 yaşında uşaq söz qurmağı, kəlmə kəsməyə yavaş-yavaş danışmalıdır. Bu Alki qaldı 7-8 yaşında, o telefona qapanırsa, artıq bu uca evdə mühitdən, uşaqdan birinci növbədə telefonu götürmək lazımdır. Birin ilkin indiki valideynlərin günahı, körpə uşaqlar əllərindən telefonu qoymurlar. Bütün günü telefondadılar. Vaxtında uşaqlardan telefonu ayırmaq, onları bir nəyəsə idmana cəlb eləmək lazımdır. Qız uşaqlarıdırmı, rəssamlığa baxır, ona evdə valideyn düzgün istiqamət yönəltməlidir. O ki, qaldı kontaktı valideynlə 7-8 yaşında ünsiyyət qurmursa, burada uca artıq nevropatologla, psixiatrla məsləhət lazımdır uşağın.
səbəbini ortaya çıxartmaq lazımdır. Niyə hissiyyət qurmur? Bəs yaxşı, bu yetkinlik dövründə olan, yetkinlik dövründə buna normal baxmaq olar. Həmin ərəfə uşaqların ən çətin vaxtı deyirlər. Buna yetkinlik dövrü ona görə deyirlər. Neçə yaşına, neçə yaşına qədər, Lələ xanım? Artıq burada haradasa başlayır, mən sizə deyim, öz uşaqlarımla yanaşı götürək ki, başlayır 14 yaşından uşaqlarda, 13 yaşın indi erkən daha İndiki zamanədə erkən başlayır. 2 yaşına qədər davam edir. Bu hardasa... Mən bitməyən gözlərimi, mən də gözlərimi. Bu başlayır məktəbi qutarana qədər. Mən də öz evladımdan, onu bitməyən gözlərim. Dün yolda əsəbləşmişəm. Deyirəm ki, gün yasal özüm. Alır. Sonra özüm-özümə deyirəm, insan biraz da səbirli ol, artıq yavaş-yavaş bu şeylərə qədər atlatmışsan, biraz da səbirli ol. Bu şeyləri də atladarsan, deyirəm, bu nə vaxt bitəcək, bunun finalı açacaq. Baxın, 13 yaşından da başlaya bilər, 14 yaşından başlayır. Vallahi İnsanın, uşağın inkişafını, zəmanə indi odur. Qapını bağlamaq nədir? Evə girib qapını içərdən bağlayayım, saatlarla aşağı. Mən, nə bilim, indi hərdən deyirəm ki, biz nətər uşaqlar olmuşuq, biz valideyn öl deyib ölmüşük, qal deyib qalmışıq. İndikilərin bir balaca səsivi qaldırırsan yuxarısından, üstümə qışqırma, nə bilim. Mənim üstümə, baxırsan ki, buna xoş gəlmir bu şeylərin sənin. Elə qışqırmaq. Hələ biz uşağımıza neyin eləyir bir yaxşılıqdan başqa öz aramızda? Qazancımız onların əlində. Belə bir çıxmasın, öz boğazımızdan kəsirik. Özümüz, məsələn, istəyirik bunu alaq geyinək. Şəxsən mən deyirəm ki, eybi yaxşı, məndə olmasa var, qoy uşaqda olsun. Birinci günahımız ondadır. Hə, bunda olsun. İstədiyi pulu veririk xərcləməyə. Adam ürəyə gəlmir axı. O da olmaz. Əslində olmaz. Uşağı elə böyütmək mümkün, hər didiyi olmamaq. Uşaq yox sözü başa düşməlidir. 18-19 yaşında uşaq deyilir. Artıq 18-19 yaş yeni yetmə dövrüdür. O uşaq həyatı dərk eləyir. Sadəcə onun çılğın vaxtıdır. Necə deyilər, beyni. Sizə bir söz deyim ki... Belə bir dərman var, yazın verin. Onlara belə çılğınlıq lazım. Dəli, qanlı vaxtı deyirlər uşağın. Oğlan uşağıdır. Haradasa bu gedir 20-21 yaşına can gedəcək. Oğlan uşaqlara bu şey, əskər gedəndən sonra onlarda uca ailənin qədirini bilmək. Yani. Amma qızlarda isə haradasa bir 17 yaşında, 18 yaşında uca həmin o yeni yetmə dövrü Allah keçir. Allah göstərməsin, qızlarda da deyək, elə qızlarda. Çox bir, düşdüyü mühitdən çox şey aslında. Valideyn qabağını ala bilmir, yazıq var deyim. Kimə qoşulur valideyn bilməlidir, kimdən kontakt, telefonu verirlər uşağın əlinə. Baxırsan, mədəni tərbiyəli, məsəl üçün, ata zəhmətkeş, ana zəhmətkeş, o qədər məsələn danışılır, işləyirik. Məsələn, evdə böyütdüyü qız bir, mən bir kəlmə bir söz deyirsən, özümü doğrayacağım, özümü öldürəcəm, özümü nə bilim, siz bilirsiniz ki, internetdə bu qədər. Yəni, bax, belə şeylər adam işlərində dəhşətə gəlir, Sevinç xanım. Əlbəttə, hər şey telefondan başlayır. Telefonda nə qədər seksiyalar qurulub, psixoloji nə qədər gənclərimizə pis təsir eləyib. Valideyn nəzarətdə. Hər şey telefondan başlayır da deyilsin. Necə bu uşaqlar internet qabaq var idi belə şeylər. Adam kinoya nə qədər baxar? Onlar telefona baxmır ki. Bax, telefon əlində belə kinoya baxmaq, valla mənə, bax, inanın səmiyyətim mənə gətirib pul da versələr ki, bax, səhərə qədər otur, bax, belə əlində kinoya bax. Elə bir telefonla danışır, bax, bilirlər. Baxır, o kino psixoloji nə təlqin edir? Məsələn, adi bir serial olsun. Yenə də, biz seriala sadə baxırıq, amma orada bir əna var. Amma indi seriala baxmırlar, oyunlar var. Səhərə qədər uşaqlar oyunlardan çıxmır. PUBG. Adam qorxur. Baxırsan, neçə dənə adam qoşulub bura. Uşaqları elə körləyən PUBG. Valideyn əslində həmin vaxtda uşağının yanında olmalıdır. Yeni yetmə dövründə. Qoyma yanında dolasan. Qoyma, o qoymamaq söhbəti deyil. Uşağı ələ almaq lazımdır. Yox, bilirsiniz necədir? Onu uşağı valideyn dilini tapmalıdır. Xoşluqla yanına qoyub başa salmalıdır. Əgər başa düşmürsə, əgər uşaq pis keçirdirsə həmin dövrü, mütləq psixoloqla müraciət eləsin. Mütləq. Bizimkilər, hə, uşaq girdi, qapını bağladı. O demək deyir ki, uşaqdan əlimizi yüzəyə çəkilir. O, belki internetdə kimə qoşulduğundan xəbərimiz var, kimlə danışır, kimlə yazışır. Tamam. Mütləq uşağı həmin ərəfə nəzarətdə saxlayırsınız. Mütləq. Bax, eşidirsiniz də, belə bir problemləriniz varsa, hörmətli tamaşaçılarımız, çox hörmətli nevropatoloqumuz burada sizə o məsləhətlərini verir. Telefonlarımızı görürsünüz, aşağıdakı telefondan əlaqə saxlayın. Bir də bir şey söyləyim sizə. Bax, uşaqların indi qidası da dəyişib. Bax, valla belə gülməyə çıxmasın, mən hər şey tamaşaçılarımızdan bölüşürəm. O dədə-baba yediyimiz yeməklər var, yadımızdan çıxıb o yeməklər də. Təəssüf. Çünki yemirlər axı. Yemir. Məsələn, deyirsən ki, bugün
Məsəl üçün deyirəm, evdə dolma bişirək, adam sevinirken nə yaxşı dolma bişirək. Çünki ürgəşmiş yonağı biz, özümüz. Uşaq deyir, ya dolma yemirəm, mənim üçün nə bilim, orada toyuq qızart ver. Ya kartoşka qızart ver. Ya da mən zakaz verirəm, pizza gətirəm. Hə, mən zakaz verirəm, sifariş verəcəm. Ya da nə qədər sifariş, nə qədər dönər. Kebabı yemir evdə. Bak koyursan kabağına ki ala kebab yedi, bir tike ye. Yo, ben yoldan döner sipariş vereceğim özüme. Sanırım siz dediğiniz her bir bu problemler var. Evde yemeği, uşaklar bu ev yemeğini yemir, küçe yemeğine alışır. Bu her şey aileden asıldı. Uşak kapanır, gelir girir otağına, valideyn yüzüne ağ olursa. Burada valideyninden çok şey asıldı. İndiki valideynler yeni yetme deyip üstünden keçmesinler. İndiki zamanədə valideynlər uşaqlarının üstündə durmalıdır. Yox, şübhəsiz ki, mənim də övladım yeni yetimlidir, mən də demək olar ki, üstündə durar yox, onunla yəni, elə münasibətim edə bilirəm ki, dostumdur. Dost hər şeyimi paylaşıram, istəyirəm o da paylaşsın. Və baxıram ki, bu zamanənin uşaqları bunu istəyirlər. Siz öz dərdinizi, özünüzdən çox danışmayın. Sadəcə ondan söz almağı, onun deməsin ki, hə, siz bunu elədi, siz özünüz haqqında məlumat verməyin. Başladın ağlama. Uşaqdan söz almaq lazımdır. Uşaqdan söz almaq lazımdır. Uşağı yoxdur deməyi bacarmaq lazımdır. Amma o yaşda uşaq, indi şükürlər olsun da bizimkilər elə normal hamısı uşaqlardırlar, müəyyən açılğınlıqlar olanlar. Bu keçəcək bir. Məsəl üçün elə insanlarda var ki, Lalə xan, nevroloji problemləri var. Bax, həyatda gedir, hər gün dava ilə qırığınla gəlir. Valideyni nə qədər polis idarələrindən çağırmaq olar, valideyni nə qədər gedib onun-bunun qapısından boyunu bükəcək ki, sən Allah bağışlayın, bilməyib, qələt edib, uşaqla savaşıb, elə dava axtarır. O savaşmaq nevroloji xəstəlikdir. Var, uşaqlar nevrozlar var, uşaq vaxtı keçirdiyi xəstəliklərdən, infeksiyon xəstəliklərdən, epilepsik uşaqlarımız var. Bu, əgər uşaq dalaşqandırsa, o demək deyil ki, uşaqda xəstəlik, bu xəstəlik deyil. Bunu yönəltmək lazımdır. Bu uşağı, yenə dediyim kimi, tərbiyə. Dalaşqan uşaq o demək deyir ki, nevrozdur. Ola bilər, uşaq əsəbi ola bilər, hər şeyə çılgınlıq, reaksiya verə bilər. O, onun uşaqla kontakt. Amma uşağın heç bir şeyi yoxdur, sadəcə dalaşqan uşaqdır. O get-gedə böyüdükcə, o ondan dərk elədiyəcən keçib gedəcək. Yəni, bu şeyə görə də narahat olmaq lazım deyil. Sadəcə olaraq pis vərdişlər, yəni iraq olsun. Ətrafında pis, bugün uşaqları yolundan çıxardan, tərbiyəli ailələrin övladlarını yolundan çıxardan, valla bilmirsən o insanların valideynlərinə nə deyəsən, özlərinə nə deyəsən, həqiqətən... Uşaq kimə qoşulub, onu mütləq bilmək lazımdır. Uşaqları yoldan çıxardırlar. Baxırsan, normal uşağın, nə bilirsin, 3 dənə, 5 dənə uşaqla oynayır, bilmirsən onu kimdirlər, nəcidirlər, nə işlər, uşaqları elə yoldan çıxardırlar. İstifadə edirlər, saflığından, dürüstlüyündən, düzgünlüyündən. Baxırsan ki, valideyn var ki, uşağına səhərə qədər küçədə yatır, uşağı ilə maraqlanmır. Belə valideynlər var, Lalə xanım. Belə valideynlər var. Ona görə deyirəm, Samir müəllim, siz dediyiniz sadəcə bunlar hamısı xəstəlik deyil. Burada ailə böyük rol oynayır. Uşaqları nəzarətdə saxlayın, telefonları mütləq nəzarətdə olsun. Heç uşaq bilməsin, arada götür anasız. Ya atasız, maraqlanın, hara girir, kimdən danışır. 100 min dənə kod qoyurlar, telefona girmək olur. Yəni, onu yavaş-yavaş uşağın... 100 dənə kod deyil, 100 min dənə koddur. Ona görə deyirəm ki, valideynin nəzarəti uşağın üstündə olsun. Valideyn ancaq nəzarətdə, inşallah hər şey yaxşı olar. Və hürmətli tamaşaçılarımız, bizim patrontumlarından da sizə danışmaq istəyirəm. Bax, evə gedəndə mütləq patron tumları alın, biraz əsəbini sakitləşdirin. Kinoya baxanda, verilişə baxanda, elə uşaqlar üçün də alın, adamın əsəblərini də sakitləşdirir. Yəni, patronun bütün növləri çox dadlıdır, çox keyfiyyətlidir, çox ləzzətlidir. Amma bizim pəhriz tumlarımız da artıq satışdadır. Tərkibində zərrə qədər də olsun yağ yoxdur, yağı tamamilə öldürülübdür. Yəni, heç bir kökəltmə ehtimalı yoxdur, sıfırdan yağlılığa. Duzu da, onun özünün xüsusi texnologiyası var, adamı kökəltmir. Yəni, yaxsız, duzsuz, amma çox da dadlıymış. Bax, bizim orada var. Alın, istifadə edin bu pəhriz tumlarından bütün supermarketlərdə və hər yerdə var. Günəbaxan tumu deyiliksə, valla Patronyada düşür. Mən buradan Elşad müəllim başda olmaqla, Rasim müəllimi, Əbdülxalidi, hamısını salamlayıram. Bütün Patron ailəsini orada zəhmət çəkən dostlarımızın hamısını salamlayıram.
Ceyhun, səndən ifamızdır. Ardınca yenə reklamlara ayrılacaq. Diqqətiniz bizdə olsun. Seversen mi, yarım beni seversen mi? Gülüm beni seversen mi, yarım beni seversen mi? Sualıma cevap söyle, gülüm beni seversen mi? Arzularım uçur göyle, gülüm beni seversen mi? Sualıma cevap söyle, gülüm beni seversen mi? Arzularım uçur göyle, gülüm beni seversen mi? İsteyirem kalbim dine, evreyine, sevgiyene. Sualım var sana yine, gülüm beni seversen mi? İsteyirem kalbim yine sevgi yine, sualım var sana yine. Gülüm beni seversen mi? Gülüm beni seversen mi? Yarım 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 beni seversen mi? Yok derdin alım, bağlanar tek ümit yolum. Bir he söyle hoşbeht olum, gülüm beni seversen mi? Söyleme yok derdin alım, bağlanar tek ümit yolum. Bir he söyle hoşbeht olum, gülüm beni seversen mi? Sen benim için birincisin, yüreğimin sevincisin. Esirgeme gel bunu sen, gülüm beni seversen mi? Sen benim için birincisin, yüreğimin sevincisin. Esirgeme gel bunu sen, gülüm beni seversen mi? Gülüm beni seversen mi? Yarım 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 beni seversen mi? Seversen mi? Seversen mi, yarım beni seversen mi? Gülüm beni seversen mi, yarım beni seversen mi? Gülüm beni seversen mi, yarım beni seversen mi? Gülüm beni seversen mi, yarım beni seversen mi? Davam edirik əziz tamaşaçılarımız, reklamlarımız bitdi, biz qaldığımız şəkildə davam edirik. Lalə xan, robot test müayinəsi haqqında istəyirəm məlumat verəsiniz. Emin, görüntülərimiz də var. Robot test ümumiyyətcə nədir? Qoy tamaşaçı, bilənlər bilirlər artıq, bilməyən yoxdur robot test haqqında. Qoy da tamaşaçılarımız da bilsinlər ki, robot test müayinəsi nədir? Buyurun Lalə xan. Robot testi nədir? İnsan orqanizmində baş verən hər bir xəstəlik, ya gələcəkdə olacaq bir xəstəliklərdən, hormon çatışmamazlığı, insanın orqanizmi hansı xəstəliyə meyillidir, bu barədə bildiriş verir. Necə bildiriş verir? Burada insan orqanizminin necə deyərlər, xəritəsi olur, xəritə kimi insan skeleti. Həmin skelet üzərində işarələnir və göstərilir ki, hansı nahiyələrdə problem, hansı dərəcədə problemlər var. Hal-hazırda görürlər izləyicilərimiz robot test makinəsini. Hansı nahiyələrdə problem var, ya gələcəkdə nə isə ola biləcək, irsi xəstəliklərin olmasına can, genetik xəstəliklərin olmasına qədər bu test, robot testi məlumat verir. Və öz həmin xəstəliklərin müalicəsini də
özünün özü aparır, həmin tez korreksiya olunur. Bu korreksiya nəticəsində də xəstə orada 10 gün müddətində müalicə alır və əsas xəstəlik hardadırsa birbaşa ora müdaxilə olunur. Müdaxilə olunur. Tədricən də xəstəlik azaldıqca da hər dəfə onu necə deyərlər, həmin xəritə çıxarılır və xəstənin azaldığını və müalicəsi getdiyini məlumat verir, bildirir. Nə gözəl. Yəni bu barədə yəni artıq yüngülləşə-yüngülləşə. Aha, hansı dərəcəyə gəlib çatıb, hansı dərəcədə o şeyi çıxardırıq. Nə 10 gün yetərlidir. 10 ümumən 10 gün yetərlidir. 10 gün müalicədən sonra, yəni testi, yəni 2-3 gündən bir ya gündən bir göstərilir ki, yəni hansı dərəcədə müalicə gedir. Nə gözəldir. Çox gözəl effekt verir. Çünki heç nə eləmirlər. Aparat özü səni müalicə edir. Təsəvvür edirsən, bərpa edir. Tutaq ki, hansısa sıradan çıxmış, məsələn, orqanda və yaxud nə bilim nədə, nədə, hansısa balaca, indi demirəm, oh, belə ciddi problem yox. Amma artıq yavaş-yavaş, indi başlayıb xəstəlik, onu elə bir ki, durdurur, müalicə edir, təzədən bərpa edir. Başa düşdüm, bax, bu tərəfdən çox yaxşıdır. Qoymur da xəstəlik dahi da çox azdır. Artsın, xəstəliyi artmağa imkan vermir. Yəni, artıq uşaq xəstə özü bilir ki, hansı xəstəliyə meyillidir, gələcəkdə nə ola biləcək, hansı irsi xəstəliyi daşıyır, genetikası. Artıq bu uşaq bəlli olunur ki, nə deməkdir. Hətta yemək proqramına qədər özü verir sənə. Nə olar yemək, nə olmaz, hər şeyi təyin edir. Mən məsələn... Çox gözəldir, belə pis çıxmasın, hamı gedib keçməlidir Robert İsmailəsindən. Məsələn, mən bilmirdim ki, indiyə nə qədər, məsələn, süt, qatıq, nə bilim, pendir, bu şeylər kəsmək adamı kökərlərmiş. Adətən qatıq yiyirsən ki, arıqlayasan. Məndə orada hamısı çıxdı ki, mənə ağartı məhsulları kökərlidir. Yəni, mənim qan qrupumda, hər orqanizm individualdır da, fərdi-fərdi. Mən məsələn, dedi ki, nə qədər sən ət yiyir, qırmızı ət yiyir, nə bilim, o səni kökəltmir. Səni kökəldən, mən də onları qoymuşdum bir qırağa, ancaq qatıq yiyirdim. Mən mənim pendir yiyirdim ki, bu mənə belə bir çıxmasın, formada saxlar, arıqladı. Yəni, ən azından arıqladı deyəndə, yəni kökəltməsin də belə. Bax, o artıq çəkidən əziyyət çəkən bəylərimiz də, xanımlarımız da, valla bilmədiyimiz tərkibində o qədər zərərli, ziyanlı maddələr olan çaylardan içirsiniz ki, bir günlər mənə o çaylardan birini vermişlər, Sevinç xanım, İnstagram üçün reklam elə. Çaya hazırladım, çəkiliş elədim, amma çayı həqiqətən içmədim. Dedim, durub şey deyərim, çəkərəm də. Mən yuxu tutub elə divanda da yatmışam. Durdum, bir də gördüm, evdəkilər gəlib və bir yerə, ay Samir, bu stəkandakı nədir belə? Jelə kimi olub malmalat, necə olur malmalat? Çay dönüb olub malmalat. Barmağım girmir də çaşqanın içində, təsəvvür edirsən. Elə bir ki, şey olur, xaş olur, xaladır. Mən sonra anladım ki, bu gedir insanın mədə, çay kimi içirsən, bu gedir insanın mədəsində olur, o kleylənir də. O kleylənəndən sonra sən ürəyin yemək istəyər, mədədə bir toxluq yaranır. Yəni, deməyim odur ki, canımıza yazdığınız gəlsin. Bilib-bilmədən, kör-körani nə çay gəldi, nə dərman gəldi, nə bilim, arıqlama bu nə idi, bu şeyləri eləməyin. Mütləq həkim nəzarətindən keçin, həkim məsləhəti alın. Bax, robot test müayinəsi sizə rahat bir qida rasionu verəcək. Nə yemək olar, nə yemək olmaz. Düz edir, yiyə arıqla da. Valla adam bir saat ac qalır, adamın əlləri əsir. Orada bəlli olunur şəkərin olması, hansı hormonun çatışmaması. Nevroloji xəstələrə daha çox qəşəng effekt. O deyirik, panik ataqlarda, nevroz xəstələrində. Belə xəstələr daha çox gedir psixiatrlarda, dərmanlar içirlər, mədiyə ziyandır. Hansı ki, epilepsik deyil, ağır dərmanlarla xəstələri müalicə edirlər. Amma bizdə isə, tamam, dərman yığışdırılır. Xəstə robot testinin müayinəsindən keçdiyidən sonra korreksiya ilə gözəl də effekti, gözəl də təsir eləyir xəstələrə. Yəni, nevrozlu xəstələrə daha çox qəşəng məsləhət görülür ki, gəlsinlər. Bu robot testə görə, nə bilim, adını çəkmirəm, başqa xarici ölkələrə gedirdik bir vaxtlar. Xuraman xanım sağ olsun, robot testi gətirdi Azərbaycana. Milan hospitalda var. Gedin, uşaqlı, böyüklü, bütün ailə üzvlərinizdən gedin robot test müayinəsindən keçin. Sevinç xanım, siz nə demək istəyirsiniz? Bax, bu ürək xəstəlikləri ilə bağlı bugün daha çox aktual olan, çünki vaxtımız az qalıb, istəyirəm ki,
Kısa böyle bir şey demek istedim ki, təzyiqi yüksək olan insanlar mütləq təzyiqlərinə nəzarət eləsin. Çünki təzyiqin uzun müddət yüksəlməsi beyin qan dövranını pozur, ürəyi gücə salır. Və bizdə çox pasiyent olur, deyir ki, doktor özümü pis hiss elədi, belə başım ağrıdı, ürəyim bulandı, təzyiqimi ölçdüm, 180 doldu, siz dediyiniz kimi. Düzdür, bu ola bilər. Həyatında kimsə bir stres yaşasın, ani olaraq təzyiq yüksəlməsi olsun, amma əksər hallarda təzyiq heç bir alamət verilir. İnsanlar təzyiqinə illərlə yaşır və hər hansısa bir başqa bir səbəbdə nəsə narahatçılığı və təsadüfən təzyiqini ölçəndə bu insan bilir ki, bunun təzyiqi var. Və daha dərindən biz yoxlanda artıq görürük ki, ürək divarlarında qalınlaşma var, hipertrofiya var. İndi təsəvvür edin, əgər ürəyin divarını bu təzyiq qalınlaşdırıbsa, eyni qaydada bu beyni də zədəliyib. Beyində damarların divarı qalınlaşıb, o damarlarda tutulma verir və bunları biz müayinələrdən keçəndə, ən çox da MRT müayinəsindəki xəstələr artıq bizə gəlir o cavabla, işemik ocaqlar, qliatik ocaqlar olur və bunlarda baş ağrılar olur, göz qaralmalar olur, hışırtması olur, yuxu pozulması, yaddaş zəifləməsi, yəni bunlar hamısı artıq təzyiqin nəticəsidir, yəni təzyiqin verdiyi əlamət deyil. Təzyiq bunlarda bir 20 ildir, 10 ildir, 15 ildir var və heç bir əlaməti, heç bir şikayəti də yoxdur bu insan. Bu insan bu yaşayır müddət ərzində, gizli bir partizan kimi oturub bədəndə və öz işini görür. Artıq beyni zədəliyir, ürəyi zədəliyir, artıq orqan zədələnəndən sonra o əlamətləri verir ki, bu da deyir ki, hə, təzyiqim var. Və o anda da artıq, yəni böyrək də zədəlidir, ürək də zədəlidir, beyin də zədəlidir, bir şey eləmək olmur. Ona görə də mən bütün pasientlərimizə buradan səslənirəm ki, təzyiq olan insanlar vaxtında həkimə müraciət eləsinlər, vaxtında lazımlı müalicələrini götürsünlər. Çünki bu eləmədikdə, baxın, təzyiq yüksəlir, bir yaşlı irəlidir, damar sərtdir, damar ona tab gətirmir, partlayır. Artıq burada bizdə gemoralgik insult oldu. İnsult da nədir? Bir insan insultu keçirəndən sonra, yəni beynə qan sızırdı, təzyiq yüksəlir, qan sızma oldu. Beynə qan sızdı və insanın artıq bəzən olur ölümdən qutarır. Elə insan var, orada əlilliyə gətirir. Yəni bu insan yataq xəstəsi olur, insanlardan asılı olur. Adi yeməyini özü yiyə bilmir, tualetinə gedə bilmir. Yəni fiziki tələbatlarını ödəyənmir. Amma bu vaxtında bir iki dərmandır və yaxud da elə məsələn səbəb vardır. Sinir sistemi ilə endokrin pozulma ilə əlaqədar olanda burada fərqli aparatlarla müalicə gedir. Yəni çox sadədir müalicə. Çox sadədir. Sadəcə vaxtında həkimə gəlmək lazımdır. Vaxtında həkimə müraciət edin. Hörmətli tamaşaçılarımız, artıq biz yavaş-yavaş yekunlaşırıq. Hələ deməli mən sizə sonda təşəkkür edəcəm və sonda bir daha məsləhət verəcəm ki, Milano Hospital Nərmanovdadır, Bakı şəhərində. Deməli, Nərmanov rayonu Əhməd Rəcəbli 1-21. Və artıq bizim kampaniyamızın bitməsinə çox az qalıbdır. Bilirsiniz ki, İstanbul Senator Kombi Radiatorları Mağazlar Şəbəkəsi sizin yolunuzu gözləyir. Deməli, evə kombi çəkdirmək istəyənlərin diqqətinə çatdırıram. Tamamən usta pulu pulsuzdur. Sonra boru xətləri tamamilə pulsuzdur. Bundan əlavə çox sadələşmiş kredit şərtlərini də sizə mənim adaşım Samir bəy aşağıdakı telefona zəng vursanız başa salacaq ki, hansı şərtlərlə biz sizə bu kombiləri verə bilərik. Əsas istəyimiz odur ki, inanın səmimiyyətimə, hamının evində kombi olsun. Yəni kombisiz insan qalmasın. Nə qədər də başqa peçlər yandırırıq, elektrik, bir ələm pul yazır, nə bilim, obrisini yandırırıq, evi isitmir. Amma kombi bir dəfəlikdir də, can qutarandı. Sizdən arayış istəmirlər, zamin istəmirlər, kimin bir kartı varsa, albalı kartı varsa, hətta evdə valideynlərinin təqaüd kartı varsa, maaş kartı varsa, bu kartlarda keçərlidir. Sumqayıtda 18-ci mikrorayonda Daşbazar deyilən ərazidə onların bir mağazaları var. Bundan əlavə Qubada Asan xidmətin yanında, yəni Heydərliyə prospektində başqa bir mağazaları var. Amma topdan satış nöqtələri Sədərəkdə tikinti materialları satılan bazardadır. Aşağıdakı telefonla əlaqə saxlasanız sizi daha ətraflı məlumatlandıracaqlar. Təşəkkürlər. Və bugünlük bu qədər. Samir nə idi? Ceyhun, zəhmət olmasa buyur. Təşəkkür edirəm sənə gəldiyin üçün. Mən təşəkkür edirəm. Evimizin qonağı olduğu üçün. Həmişə gəl, həmişə bu gözəl mahnıları evimizi bürüsün. Və sizə təşəkkür edirəm. Sabahları eyni saatda, eyni vaxtda inşallah görüşərik. Özünüzə yaxşı baxın. Seni görenler beleyem,
seni sevenden deliyem. Bu deli sevdaya kul oldum, esir oldum sanki. Sözüme bakmır yüreğim, ona günahkar mı deyim? Seni sevmekten başka ne günahım var ki? Seni görenden beleyem, seni sevenden deliyem. Bu deli sevdaya kul oldum, esir oldum sanki. Sözüme bakmır yüreğim, ona günahkar mı deyim? Seni sevmekten başka ne günahım var ki? Ellerim ellerimi bırakmaz, gözlerim yad gözlere bakmaz. Yüreğim kimseye bile yanmaz, seven öz sevdasını danmaz. Ellerim ellerimi bırakmaz, gözlerim yad gözlere bakmaz. Yüreğim kimseye bile yanmaz, seven öz sevdasını danmaz. Bakmır yüreğim, ona günahkar mı deyim? Seni sevmekten başka ne günahım var ki? Seni görenler deliyem, seni sevenler deliyem. Bu deli sevdaya kul oldum, esir oldum sanki. Sözüme bakmır yüreğim, ona günahkar mı deyim? Seni sevmekten başka ne günahım var ki? Ellerim ellerimi bırakmaz, gözlerim yad gözlere bakmaz. Yüreğim kimseye bile yanmaz, seven öz sevdasını danmaz. Ellerim ellerimi bırakmaz, gözlerim yad gözlere bakmaz. Yüreğim kimseye bile yanmaz, seven öz sevdasını danmaz. Sevdasını danmaz. Ellerim ellerimi bırakmaz, gözlerim yad gözlere bakmaz. Yüreğim kimseye bile yanmaz, seven öz sevdasını.